İctimai televiziyanın efirində sabaha saxlamayan vaxtıdır. Ötən həftə Azərbaycan ekranlarına İctimai televiziya vasitəsilə yenidən qayıdan The Voice vokal müsabiqəsinin böyük finalı keçirildi. Hər birimiz maraqla izlədik və biz bu axşam sabaha saxlamadan elə qonaqlarımızla birlikdə bu müsabiqə Azərbaycan musiqisinə nələri qazandırdı, bu barədə danışacağıq. Yaxın oturun, axşamınız xeyir. Beynəlxalq The Voice vokal müsabiqəsinin milli versiyası olan və ictimai televiziyanın efirində yayımlanan Səs Azərbaycan bir-birindən fərqli, rəngarəng ifalar və səhnə performansı ilə yadda qaldı. Səsinə və istedadına güvənən onlarla iştirakçı, ötən ilin sentyabr ayından başlanan müsabiqənin ilk günündən bir neçə gün əvvəl başa çatmış final mərhələsinə kimi öz möhtəşəm çıxışları ilə musiqi sevərləri ekran qarşısında saxlamağı bacardı. Final mərhələsində isə ən güclü 4 iştirakçı, xalq artisti Brilliant Dadaşovanın komandasından Emil Tağıyev, xalq artisti Tünzali Ağayevanın komandasından Hidayət Əliyev, müğənni Eldar Qasımovun komandasından Nadir Rüstəmli və bəstəkar, musiqi prodüseri Murad Arifin komandasından Leyla İzzətova qalib adı uğrunda mübarizə apardı. Canlı yayımlanan final mərhələsində SMS səs vermədən sonra Hidayət Əliyev 7.3% səslə yarışmanı 4-cü pillədə tamamladı. Kərbəz ucadı, ucadı, yarım ucadı. Yol xalçadı, xalçadı, yarım xalçadı. Günü göncədir, göncədir, yarım göncədir. Murad Arifin komandasında yarışan Leyla İzzətova isə 14.1% səs toplayaraq müsabiqəni 3-cü pillədə bitirdi. Emil Tağıyev 36.2% səs yığaraq Səs Azərbaycan vokal müsabiqəsini 2-ci yerdə yekunlaşdırdı. Hüsnün gözəl ayətləri ey sevgili cana olmuş bütün aləmdə sənin şəninə şayan. Müsabiqənin qalibi isə Eurovision 2011 yarışmasının qalibi Eldar Qasımovun komandasının üzvü Nadir Rüstəmli oldu. Gənc ifaçı SMS səslərinin 42.4%-ni toplayaraq rəqiblərindən üstün oldu. Ölkənin ən yaxşı səsi seçilən Nadir Rüstəmli Azərbaycanın səsi heykəlciyi ilə bərabər 25 min manat pul mükafatına sahib oldu. Sonda qeyd edək ki, Səs Azərbaycan gənc ifaçıları üzə çıxarmaq və onlara öz istedadlarını göstərmək baxımından əvəzsiz layihədir. Bugün sabah saxlamayaq da 5 aylıq marafonun maraqlı məqamlarına toxunacaq, finalçıların təəssüratlarını işləyəcəyik. Sabaha saxlamadan Səs Azərbaycanın finalçıları qalibi və ustadlarla studiyamızda bu müsabiqə musiqimizə nə qazandırdı, bu barədə danışacağıq. Ekranda gördüyünüz əlaqə vasitələri ilə final yadınızda nələrlə qaldı? Ümumiyyətlə, Səs Azərbaycan vokal müsabiqəsi sizin yadınızda nələrlə qaldı? Bu barədə ekranda gördüyünüz əlaqə vasitələri ilə bizə yazın və studiyamızda müsabiqənin Azərbaycan musiqisinə qazandırdığı ən mükəmməl, ən güclü səslərdən biri studiyamızdadır, Eldarın yetirməsi deyək. Eldarın yetirməsi olan Nadir Rüstəmli, Səs Azərbaycanın qalibi studiyamızdadır. Təbrik edirik sizi, Nadir. Nadir, müsabiqədə Eldar belə bir fikirdə idi və çox, çox pozitiv ötürdü tamaşaçılara. Mən çox o enerjini aldım, çox xoş oldu o ifadə ki, bu nə son, bu möhtəşəm bir başlanğıcdır bugün. Baxın, o möhtəşəm başlanğıcın tam başında təəssüratlarınızla tanış olmaq istəyirik. Əvvəla salam, aleykum, ərvatınız xeyir olsun. Çox sağ olun ki, dəvət elədiniz. Çox xoş hissi, hələ də eyforiyadayam, hələ də çatmır mənə, nələr baş verir ümumiyyətlə. Niyə görə bu hələ ki bir başlanğıcdır? Çünki
Mənə həmişə deyirdilər ki, Nadir, nə vaxtsa sən üzə çıxacaqsan, nə vaxtsa üzə çıxacaqsan və bugün şükür ki, çox şükür ki, üzə çıxdım və çox dəyərli, səmimi və gözəl izləyicilər qazandım mən özümə. Və buna görə düşünürəm ki, bugün artıq rahatlıqla mən öz ifamı, öz səsimi, öz performansımı rahatlıqla hər hansısa bir kütləyə çatdıra bilirəm. Bu, o deməkdir ki, bir başlanğıcdır artıq. İfariya dayam, dedi Eldar. Bu nə qədər normaldır normal olmasına, amma həm də biraz təhlükəlidir, deyil mi? Necə hesab edirsiniz? Mən düşünürəm ki, axşamı sayır olsun hamınızın. Düşünürəm ki, əlbəttə ki, İfariya mütləq olacaq, var da və bu haldan zövq almaq lazımdır, bu momenti yaşamaq lazımdır. Ondan sonra isə artıq rahatlıq gələndə, artıq dərindən bütün baş verənləri dərk eləyəndə sonra sən daha çox işləməyə başlamalısan, sən bu pilləni qoruyub saxlamağa bacarmalısan. Bunun üçün də mütləq və mütləq keyfiyyətli işlər, ancaq keyfiyyətli işlərə keyfiyyətli işlər təqdim eləməli sənə öz tamaşaçına. Və biz sizə güvənirik. Əminik ki, Nadir, siz belə də davam eləyəcəksiniz. Xalq artisti Brilliant Dadaşova studiyamıza da. Brilliant xanım, biz həftələrcə həm də çox sövqlü istirahət elədik tamaşaçı olaraq. Çünki bizə elə bir performans sərgiləyirdi ki, Səs Azərbaycan komandası. Başqa bir söz tapıb deyə bilmirdin. Xüsusilə son illərdə musiqidə xoşumuza gəlməyən, narazı qaldığımız məqamlar o qədər olmuşdu ki, hər həftədə bir dəfə bu konserti izləmək özümüz üçün bir istirahət olurdu və özümüz üçün yeni səsləri kəşf edirdik. Bəs ustadlar üçün necə idi? Sizin təəssüratlarınızla tanış olaq. Əlbəttə ki, orada bəzi səslər var idi ki, biz onlara əfsuslar olsun ki, dönmədik və onları itirdik. Belə səslərdən biri Gəncədən gəlmişdi, adı yadında deyil, xəyal. Yəni, bizim demək olar, hamımızda limit bitmişdi, bir nəfər qalmışdı məndə məsəl üçün. Səhv eləmirəmsə, yadında o qədər də deyil, artıq 4-5 ay keçib. Mən qız istəyirdim ki, qızlardan da olsun, komandamda qızlar çox az idi. 12 nəfərdən elə bil bir nəfər ya 2 nəfər qızlar var idi. Ona görə mən o xəyalın səsinə dönmədim. Amma bu mənim üçün indiyə qədər inanın ki, qəlbində yara kimi qalıb və mən indi ekrana demək istəyirəm ki, xəyal əgər bizə eşidirsə, məni tapsın. Çox xahiş edirəm. Çünki mən ictimainin bizim üçün yaratdığı bu fürsətdən istifadə eləyib gənclərə bacardığım qədər kömək eləməyə başladım və çox sağ olsun yenə demək istəyirəm Balaş müəllim ki, bu imkanı mənim üçün yaratdı. Nə barədə? Sən demə, səs layihəsində belə şeylər qadağandı. Ümumiyyətcə, yəni layihə bitənə qədər iştirakçılar heç bir başqa televiziya kanallarına çıxa bilməz. Amma biz indi iki müharibə görmüş bir millət olaraq bir-birimizə dəstək olmağa çalışırıq və Balaş müəllim də razı oldu ki, mən uşaqları bir neçə yeni il qabağı verilişlərə çıxartdım. Başqa-başqa televiziyalara, həmin o televiziyalara da çox təşəkkürümü bildirmək istəyirəm ki, baxmayaraq ki, bu layihə onların deyildi, ictimai televiziyanın idi, o televiziyalar bizim üçün bu, mənim yarışmacılarım üçün, mənim üçün bu imkanı yaratdılar ki, biz orada Səs Azərbaycandan danışdıq, mən öz uşaqlarımı göstərə bildim orada. Bir neçə proqramlarda və onları daha çox, tamaşaçı daha çox gördü. Yəni, müğənni elə bir şeydir ki, elə bir sənətdir ki, çox üzülsəm, elə bir sənətdir ki, nə qədər tamaşaçının gözü öyrərsə, alırsa, daha çox tanısa, o qədər də tamaşaçının qəlbində yer tapa bilir. Və mən istəyirəm, xəyal da məni tapsın. Bundan sonra biz komanda olaraq gedəndə, mən istəyirəm, o da bizimlə birlikdə olsun. Əslində, istənilən uşaqlar da bizə qoşula bilərlər. Bu, yəni mənə olan bu hörmətdən istifadə eləyərək bu gəncləri mən tanıtmaq istəyirəm ki, onları tamaşaçı tanısın. Səs Azərbaycan ictimai televiziyanın vasitəsilə ekranlara qayıtdı, amma Səs Azərbaycan həm də Azərbaycan musiqisinə xidmətdir. Və bütün televiziya kanallarımız üçün bu gənclərin iştirakı həm də Azərbaycan musiqisindən bir nümunələri, yeni töhfələri təqdim etməkdir. Əlbəttə ki, mən əvvəllər daha çox xarici mahnılar oxunurdu. Mən çox istəyirdim ki,
çünkü güzel bir fırsatdı bizim gençlerimiz için yaranıp. Çok istedim ki bizim Azerbaycan musikisi böyle dünya layihesinde daha çok seslensin. İstirdim ve buna nail oldum. Çok hoşdur mənim, çünkü ben evvel gelende görürdüm. Daha çok harcamalar, elbette bunu da demek istiyorum ki, hariciler görürler ki bizim gençlerimiz, mesela böyle geçen kızımız, oğullarımız, kızlarımız, bütün dünya musikisine hakimdiler, dünya musikisini ifa edebilirler. Bu bizim için bir medeni halk olarak çok güzel göstericidir. Çünkü bizim düşmanlarımız bizi her işe dünyada başka bir insanlar kimi göstermek isteyip, bir vahşi tərəfdən olan insana, ömür boyu şər böhtana məruz qalmışıq. Ve çok güzel ki bizim gençlerimizin bu seviyede olduklarını dünya görsün. Ama bir başka tərəfdən de bizim musiqimizi de belə dünya çapında olan layihelerde bizim musiqimiz daha çok səslənsə benim için çok hoşdu ve buna nail oldum. Çok hoşum geldi ki sonunda hatta İctimai Televiziya elə bir qərara geldi ki bu layihədə mütləq Azərbaycan mahnısı her bir iştirakçı da olmalıdır. Ve bunun için de ben İctimai Televiziyaya teşekkürümü bildirim. Bir de ben... Ve bu teklifiniz için de biz size teşekkür edelim. Sağ olun. Ve ben yani bu bizim borcumuz. Yani bizim musiqimiz yetim kalmamalıdır. Biz musiqimize mütləq sahip çıkmalıyıq. Elbette dünya musiqisi çok güzeldi. Ama benim dostlarıma da müğənnilere demek istedim ki 30 ülkeye yakın ben ülkelerde şahsen öz konsertimden çıkış eləmişim ve görmüşüm ki bizim muğamımız da bizim musiqimiz de sevilir ve istənilir. Hatta başka musiqilerden daha çok istənilir. Ben Emil'e dedim ki Emil çok danışmıram belki. Qətiyyən, qətiyyən. Emil'i çok sağ olun. Demek Emil'i benim bacım İradə Hanım'ın evinde mikrofon falan var. O Emil'i məhz ora biz dəvət edirdik ve ay yarım demək olar ki biz onunla məşqlər edirdik. Çünkü onun potensialını gördüm ki muğam bilir o. Ve Emil'e deyirdim ki Emil, sən muğam oxumağı için məsəl üçün Bee Gees'i dinləməlisən, Pink Floyd'u dinləməlisən, Celine Dion'u dinləməlisən. Emil mətəl qalırdı ki, niye onları? Dedim, çünkü bizim mahnılarımızı, muğamımızı elə bir plankada, elə bir səviyyədə sən təqdim eləməlisən ki, onun üçün də sən dünya musiqisini bilməlisən. Elə belə deyil ki, Norveçlər gəlib bütün Azərbaycanı gəzib, məhz Bayat Şiraz təsnifini məndən xahiş elədilər oxuyum. Ya da Sarı Gəlini içində muğamla falan. Çünki mən balacalıqdan dünya musiqisini dinləmişim. Və ikinci dəfə 5 il keçəndən sonra Norveç layihəsindən yenə Nobel mükafatına layiq olan diski, onlar diski yazanda yenə də mənə müraciət elədilər. Buna baxmayaraq, mən fikirləşəm ki, bizim Azərbaycanda muğam oxuyanlar çoxdur. Amma niyə onlar mənə müraciət edirlər? Çünki yenə deyirəm ki, bizim Azərbaycan xalq mahnılarını, muğamlarını mən o səviyyədə təqdim eləyə bilirdim. Çünki mən dünya musiqisini dinləmişim. Buna görə də Emilə deyirdim ki, sən 30-luq onu İradə xanım gildə deyirdim, Nigar, oxu Bee Gees'dən, oxu Abba'dan, məsəl üçün Boniem'dan oxu, dünya musiqisini oxu, Yesterday oxu, məsəl üçün qulaq assın, onun artıq dünya görüşü, musiqi görüşü dəyişsin və buna da nail olduq. Çok razı kaldım ben. Yani istenilen bizim gençlerimizi bak böyle bir hazırlamalıyıq. Dünya çapında onlar çıkabilsinler. Bizim musiqimizi o seviyede təqdim edebilsinler. Ve ustalar bu sahada o kadar marağla işlediler ve o kadar zövqlü bir iş sergilediler ki istedim o ustalardan birini de dinleyek. Murad Arif. Buradan. Çok bilmez. Murad, təsiratlarınızı öğrenmek istedik. Ha, təsiratlarım yaxşıdır. Təsiratlarım nə mi, təsirat nə deməkdir? Onun təxəllüsü var, çox bilmiş. Bilirsən, nələr bilir o? O nələr bilir? Mən konkret təkliflərlə çıxış eləmək istəyirəm. Təsiratlardan da keçir. Təkliflərə keçəcəyik. Baxın, çox ciddi bir mərhələ keçdi və bizə o qədər yeni səslər seçib təqdim elədiniz. Bəli. Onları səhnəyə o qədər hazırlıqlı çıxartdınız ki, məsəl üçün, mən xəbər tutanda ki, Leylanın musiqi təhsili yoxdur. Şübhələndim ki, yox, İlqarın da yoxdur. Təəccüblənirdim bütün bunlara, çünki o qədər zövqlü bir səhnə
Ama, bizim yoktu. Ama Murad, sizde illerle kazanılan da bir tecrübe var idi. Ve o illerle kazanılan tecrübeymiş gibi sahnede o kadar peşekar bir performans sergileyirdiler ki. Deli olmak lazımdı, musiqi delisi olmak lazımdı. Bu sahneni, bu nömrəni sevmek lazımdı. Təqdim olunan materialda həll olmak lazımdı. Bir de ben onu təqdim etdikdə heç vaxt çalışmamışam ki, misal üçün, İlqar öz qəlbindən çıxsın, İlqar özünə yad olan... Amma müzakirələrdə var idi, misal üçün, İlqar deyirdi ki, onlar mən bu mahnını oxuyum. Misal üçün, Leyla hərdən təqdim edirdi, onlar mən başqa bir mahnını oxuyurdum. Müzakirələrdə bəzən onların özlərindən tam təsəvvürümə gətirə bilmədiyim mahnıların adları çıxırdı belə üzə. Amma sonra yani, düşünürdük, mən dedim ki, yox, bizim məqsədimiz odur ki, sizi tamaşaçı sevsin. Mən sizin ruhunuzun musiqisini, səsinizin rənginin tələb etdiyi repertuarda eksperimentlər eləmək istəmirəm. Çünki yani her birinin gücünü nəzərə alaraq bunu edirdim. Ve benim için çok hoş təəssüratdır ki, ben özüme dostlar kazandım, ben özüme çalışacağım müğənnilər kazandım ve ben özüme yeni məqsədlər, yeni planlar, yeni arzular kazandım. Çünki bugüne dek eğer yalnız öz kariyerama cevap deydimsə, bugün artık benim ürəyimin çok narahatçılıqla döyündüyü insanlar var ve ona göre de ben təkliflərlə... Təkliflərlə danışmaq istəyirəm ki, bax, misal üçün, bax, indi biz səhərə kimi özümüzü tərifləyək də, hə, möhtəşəm şov idi, möhtəşəm səslər gəldi. Sonra, bax, məni həmişə maraqlandıran məqam sonrasıdır. Birincisi, vurgulamaq istəyirəm, heç özümü tərifləməyəcəm, amma halbuki rahat da tərifləyə bilərəm, xoşuma gəlir bu şey. İllər öncə liderdə aparıcılıq eləyirdim və Səs Azərbaycanın birinci mövsümü olmuşdu. Ve ben hatırlıyorum ki, ben, bizde kanallarda var ki siyahı meselesi ki, bu müğənnini olar mı, bu müğənni olmaz mı? Həmin o Səs Azərbaycana 4 finalistin adını keçirdim, razılığını aldım ve ben müstəqil bir kanalın əməkdaşı olarak o uşaqları verişlerime çağırdım, Novruz şənliklerine çağırdım, 8 Mart şənliklerine, mənim Samir Əfəndi olsun, Emilio olsun, Hüseyin Abdullayev olsun. Mən istərdim ki, burada bizim həmkarlarımız, bizim telekanallar qısqancılıq etməsin, ölkə radioları qısqancılıq etməsin. Və bu uşaqları biz özümüz üçün tanıtmamışıq da, yəni ictimainin arxivi üçün tanıtmamışıq. Yo, bu Azərbaycan musiqisinə xidmətdir. Bəli, Nadirdir, Emildir, Leyladır, İlqardır, Mədinədir. Bunlar Azərbaycanlılardır, pasportlarını göstərə bilərəm. Hörmətli kanal rəhbərləri, hörmətli radio rəhbərləri. Bu insanlara qarşı qısqancılıq, bunlar bir ictimai layihəsi deyil, okey? Bunlar Azərbaycanın səsləridir ilk növbədə. Ona görə də, əgər biz oyunu dəyişmək istəyiriksə, hər zaman şikayətlənirsə, bu nə deyir, bu nə radiodur, bu nə musiqilərdir, bu nə musiqi gündəmidir ölkəmizdə baş verir, buyurun dəyişin də, buyurun dəyişin. Fenomenal səslər var, top sizdə. Bəli, düz, sən, Muradik, çox düz qeyd elədin. Əslində, bütün sahələrdə, bütün sahələr fanatların üstündə dayanır, fanatların üzərində. Bütün sahələrdə insan işinin fanatı olmalıdır. Bu musiqi də elə bir şeydir ki, məsələn, onu o qədər yaşamaq, yəni səsin xaricində, məsələn, İlqar görürsünüz ki, məni məhv elədi də, İlqar oxudu, mən danışmaq istəmirdim ümumiyyəcə. Və elə də danışmasaydı, məni danışdırmasaydılar, hamı elə bilirdi ki, brilliant yəqin bəyənmədi, sustu. Amma mənim içəridə, yəni, bütün mənim qaynadı, ürəyim döyündü və mən artıq məni məcbur elədilər danışmağa. Mən danışmaq istəyəndə artıq mən hönkürtüyünə ağladım. Çünki o mənim bütün o səsi ilə, o oxumağı ilə mənim bütün dünyamı belə içəridə tərk edə bilir. Yəni görün, musiqinin gücünə baxın siz. Özü mən o qədər güclü insanam ki, mən o qədər, necə deyərlər, mənəvi cəhətdən o qədər zərbələr almışam ki, mən artıq çox bərkimişəm. Ona görə məni ağlatmaq o qədər də asan bir şey deyil, amma İlqar dəhşət dərəcədə, yəni mənim bütün ruhumu tərbətdir. Musiqi doğrudan çox böyük bir qüvvədir və bunun belə, çünki demiş ki, həfifə, xəfif baxmamalıyıq biz buna və əlbəttə ki, səhnəmizə gözəl səslər gəlməlidir, gözəl istedadlar gəlməlidir. Nə bilim, necə oxudursa mən anlamadım mənə nə oldu. Mən bilmədim ki, mənə nə oldu. Yenə deyirəm, elə musiqi var, bizi sevindirir. O qədər səslər var ki, sənə heç nə demir. Dəyir belə sənə, düşür yerə. Ola bilər səsdir. Amma doğrudan da insanın içini titrədən, insanı düşündürən. Mən Emil'lə məşğul olanda musiqini deyirdim ki, Emil, Üzeyir Hacıbəyov yazıb.
opera müğənniləri oxuyublar. Çox düzgün oxuyublar. Amma sən Bayatçıraz'dan başta gəl, Seygaha dəy. Onu hiss elətdir bizə. Çünki Üzeyir bəy başdan ayağa muğam idi o insan. Və o muğamı bizə yaşad. Onu orada biz bilək ki, bu musiqi Bayatçıraz'la gəlib Seygahın birləşməsindən əmələ gələn bir möhtəşəm bir əsərdir. Onu hiss elə. Mən dedim, mən sənin səsin var onsuz da oxuyursan. Özü bir möcüzədir. Məhz Səs Azərbaycan səhnəsində biz o möcüzəvi səsləri eşitdik. Qısa fasilədən sonra davam edəcəyik. İctimai televiziyanın efirində sabaha saxlamayaq vaxtıdır. Bir neçə həftə ərzində İctimai televiziyada Səs Azərbaycan komandası ölkənin ən mükəmməl və ən güclü səslərini seçərək sizə təqdim elədilər və bugün o səs sahibləri bizim studiyamızdadır və biz söhbətimizə həmin səslərdən biri olan Leyla İzzətova ilə davam edəcəyik. Leyla, sizi tanımaq çox xoş idi. Sizin ifanızı izləmək o qədər xoş idi ki, hər ifanızda özümüz üçün yeni bir müğənnini, yeni bir sənətkarı hətta deyim ki, kəşf eləyirdik. Bəs hər ifanız, hər çıxışınız sizin üçün nə idi? Necə? Üzr istəyirəm. Hər çıxışınız sizin üçün nə idi? Çünki siz hər çıxışınızda dəyişilmiş halda gözümüzün qarşısına çıxırdınız. Bu bizim elə bilik ki, böyük bir missiya olmuşdu Murad Ariflə. Hər dəfə tamaşaçıları təəccüblənmək. Və məncə bizdə alındı. Mən hələ ki özüm... Həm də necə alındı? Necə? Həm də necə alındı? Möhtəşəm alındı. Göstərin, sizin tamaşaçılar da baxsın da. İndi tamaşaçılarımız da izləyəcəkdir. Finaldakı ifasından bir hissəyə qulaq astıq. Sabah deməsən, ürəyim partlayar. Demək, sonsuz dərəcədə məhz, üzünə demək olmasın, izvara çövür, məhz Leylanın ifasından bağlı sonsuz dərəcədə altdan şərhlər yazılır. YouTube-da olsun, Instagram olsun ki, hələ bir canlı da oxusun, görək canlı belə oxuya bilərmi? Mən buradan bildirmək istəyirəm ki, əziz tamaşaçılar, səs yarışmasında iştirakçıların hamısı canlı ifa təqdimişdir. Hətta şərtlərə, qaydalara, franşizanın tələbinə görə heç bir düzəliş, təmizləmə əməliyyatı aparılmamışdır. Bu, o qızın canlı, xalis öz səsidir. Tək Leylanın yox, hər kəs canlı ifa eləyirdi. Yox, hər kəsə şübhə eləmirdilər də, Leylaya şübhə eləyirdilər. Aa, Leylaya şübhə eləyirdilər. Bilsən, niyə görə? Çünki Leyla burada 5-ci element filmin soundtrackını oxumuşdu. Originalda onu kompüterdən o şəkildə düzəltmişdilər. Bu insan kompüteri evdə qoymuşdu, özü gəlmişdi. Yadındadır, mən sənə dedim, Murad, yadındadır, dedim sənə ki, bu 5-ci element deyil, 9-cu elementdir. Leyla... İki nəfər oxuyurdu, bu partiyanı iki xanım oxuyurdu. Orada kompüter işləri vardı, bu qız təbii səsindən oxuyur. Leyla, sizdən eşitmək istəyirik. Baxın, o təəssüratlarınızı, o finaldan sonra nələr hissədiniz, finala hazırlığınız necə gedirdi? Mən hər bir mərhələ, tək finala yox, böyük bir, möhtəşəm bir hazırlıq eləmişəm. Çünki hər bir paltar bu mağazada alınan paltar deyil, bu tikilişdir. Mən bu tikiliş üçün çox vaxt ayırmışam.
Bəli. Ona görə onsuz da sonuna qədər hazırlıq çox möhtəşəm idi və çox-çox mən vaxt aparmışam bu paltara görə. Vaxt ayırmışsınız. Bəli, məndə iki nəyə dərzi var idi. Bir xanıma bir paltar vermişdim, o biri xanıma o biri paltar vermişdim. Yaxşı, geyimlərə olan vaxtı qoyaq kənara, ifanı hesablayaq ki, ifa üçün nə qədər vaxt sizə lazım oldu bu çıxışı hazırlamağa? Bəli, mən vokal coachlara getmişəm, vokal müəllimlərə getmişəm və ardısa 10-15 məşq mən götürmüşəm hər bir mahnı üçün. Çünki biz əgər möhtəşəm hazırlıq eləyiriksə, axıra kimi eləməliyik. Həm vokal barədə, həm də geyim barədə, makiyaj barədə hər... Və nəticələr əsrarəngiz idi. Təşəkkür edirik sizə və təbrik edirik. Digər bir möhtəşəm ifalardan biri, gözəl səslərdən biri Emil Tağıyev. İstəyirik o da söhbətimizdə iştirak eləsin. Çünki bir az öncə Brilliant xanım danışdı sizin muğam bacarığınızdan, səsinizdən necə ustalıqla istifadə etmək məharətinizdən. Siz eşidək. Biraz gecə olsa da mən də hər birinizi salamlayıram, bizi izləyən hər bir kəsi. Doğrudan çətin bir yol keçdi, məsuliyyətli bir yol keçdi və sonra da ki, şərəfli bir yol keçdi. Mən Brilliant xanımın komandasında oldum. Doğrudan çox şeylər öyrəndim Brilliant xanımdan. Musiqinin dərinliklərini bizə öyrətdi. Doğrudan çox ürəklə bizlə məşğul olurdu. Təşəkkür edirəm Brilliant xanıma, çox sağ olun, var olun. Mən sizin sənətinizin heyranıyam və çox xoşbəxtəm ki, sizin komandanızda oldum və mərhələləri irəlilədim, finala kimi gəldim. Təbii ki, qalib olmaq da istəyirdim. Amma qismət nadiri imiş, təbrik edirəm nadiri. Onun adına sevinirəm və bütün iştirakçılara uğurlar arzu edirəm. Biz də sizə uğur arzulayırıq və digər iştirakçıların da fikirlərini öyrənmək istəyirik. Çünki studiyamızda qonaqlar arasında müsabiqənin ən sevilən səslərini toplamağa çalışmışıq. Düzdür, bizim karantin qaydaları və s. səbəblərdən bütün gözəl səsləri bir araya toplamaq imkanımız olmadı. Nisbətən çalışmışıq ki, bir neçə nəfər iştirak eləsin. Mədinə Salih studiyamızdadır. Mədinə xanım, sizinlə davam eləyək. Çox sağ olun. Mən də onu demək istəyirəm ki, bəli, bu çox böyük bir yol idi, çətin bir yol idi. Bəlkə hamımıza belə də çətin olmamışdı, amma mən bilirəm ki, bu böyük bir psixoloji təzyiq göstərirdi çoxlu yəni, iştirakçılara və ondan belə yəni, səhnəyə çıxanda bu görsənməsin deyə çox güc tələb edirdi və mən bilirəm aramızda olanlardan çoxları bu hissi keçirmişdi və mən çox gurur duyuram bu insanlardan və Eldara çox təşəkkür bildirmək istəyirəm. Çünki o bütün komandanı, yəni məni tək yox, bütün komandanı çox ruhlandırırdı, inanırdı hamıya, yəni çox böyük bir podyerşka dəstək göstərirdi və buna görə çox minnətdarı hamı. Müsabiqə boyunca Eldarı mən özüm üçün, Eldarı artıq 15 ildən çoxdur tanıyıram da, ancaq özüm üçün bir də yeni ampulada kəşf elədim Eldar sizi. Hamımız üçün məncə Eldar yeni bir işıqda onu gördük və bir dost oldu bizim üçün o. Çox səmimi insandı, belə yüzündən demək olmasın. Amma çox səmimi insandı və çox sadə insandı, yaxşı mənada sadə insandı və o, mən özümə danışım, hər bir çıxışın önündə, yəni mənlə danışırdı həmişə, yəni mahnı seçimində həmişə mənim fikrimi birinci bilmək istəyirdi ki, sənə yaxşıdır bu mahnı, sən necə fikirləşirsən, sən özün necə hiss eləyirsən bu mahnını. Diktə etmədi, yəni razılaşırdı, fikrinizi öyrənirdi. Bəli, mütləq, həmişə fikrimizlə belə çalışırdı ki, hesablaşsın və buna görə də çox minnətdarıq ona. Fərqli səslərdən biri, fərqli obrazlardan biri Əmrah Musayev. Əmrah, həqiqətən sizi izləmək çox maraqlı idi və biz estrada səhnəmizə çox fərqli bir ifaçının gəldiyini görürdük. O qədər gözəldir ki. Çox sağ olun. Əvvəla gec də olsa, yenə gecikdim. Hər kəsi salamlayıram bütün tamaşaçıları və sizlərdən üzr istəyirəm gecikdiyimə görə. Səs Azərbaycan, onu demək istəyirəm, mənə nə qazandırdı? Halbuki musiqi təhsilim var idi, magistratura təhsilim var idi. Daha doğrusu qəbul oldum, amma davam etdirə bilmədim. Amma bu mənə
o demək deyildi ki, mən özümdən arxayın olmalıyam. Çünki Səs Azərbaycanın səhnəsi elə bir səhnə idi ki, Murad bəy çox gözəl bir sözü istifadə eləmişdi. Demişdi ki, heç mənəm deyən ifaçılara belə texnika ilə, belə texnologiya ilə səhnələr qismət olmur. Və mən yarışdan ayrılanda tərk eləyəndə əksinə məyus olmadım ki, vay, mən qalib ola bilmədim. Mən ona görə məyus oldum ki, mən bu gözəl səhnədə bir də çıxış eləyə bilməyəcəm. Mən sadəcə ona görə məyus oldum. Yeganə təəssüfünüz bu idi. Bəli, bəli. Digər bir müsabiqə iştirakçımız da var studiyamızda. İlqar, İlqar Niftiyev. İlqar haqqında bir neçə dəfə danışıldı və indi İlqarın özündən eşidəcəyik ki, müsabiqə ona nə qazandırdı. Təşəkkür edirəm, minnətdarım dəvətiniz üçün. Mənim üçün çox xoşdur qısa bir müddət ərzində mənə doğmalaşan insanlarla burada olmaq. Fürsətdən istifadə edib bizi izləyən tamaşaçıları da salamlayıram. Hər kəsə gözəl gün sonu arzu edirəm. Bu müsabiqə mənə çox şey qazandırdı. Gözəl insanlar, gözəl dostlar qazandırdı, qardaşlar qazandırdı. Gözəl bir böyük qardaş qazandırdı mənim üçün. Çox böyük bir təcrübə oldu, çox böyük bir dərs oldu. Yəni, nə qədər danışsam azdır da, nə qədər xoş sözlər desəm bu proyektlə bağlı azdır. Buyurun. Doğmalıqdan söhbət düşdü. Yarışma başlayanda Leylanı burada tanımışam da. Leyla artıq son həftələrdə söylədi ki, mən cənub tərəfdənəm. Və artıq finalda söylədi ki, atam Astaralıdır. Və bugün artıq söylədi, deyəsən, biz qohumuq. Yəni, bizim 4 finalçımızdan ikisi Talış xalqının nümayəndəsidir. Buradan da böyük sevgilərimizi göndəririk cənubumuza. Belə səsli uşaqlar var. Biz hətta müsabiqədə öyrəndik ki, siz mədəniyyət evində də çalışırsınız Astarada. Bunu müsabiqədə öyrənmişdim mən. Bizim digər bir qonağımız var studiyamızda. Səs Azərbaycan Vakal müsabiqəsinin layihənin musiqi prodüseri İsa Məlikov. İsa, siz çox maraqlı musiqi layihələrində musiqi prodüseri olmuşsunuz. Sizin çox böyük təcrübəniz var. Bütün bu təcrübələrinizin həm də Səs Azərbaycanda tətbiqi və ümumiyyətlə Səs Azərbaycan kimi bir artıq dünyada qəbul olunmuş milyonlarla izləyicisi olan və özünün şərtləri olan bir müsabiqənin vaxtlı-vaxtında və bu qədər peşəkarlıqla tamaşaçıya hazırlayıb çatdırılmaq asan deyil. Bu sadəcə ifaçılar çıxdı, ifa etdi, ustadlar qiymət verdi deyil. Bunun arxasında görünməyən çox böyük əmək dayanır. Bir də o komandanın fəaliyyətindən istəyərdim danışaq. İlk öncə hamını salamlayıram, axşamınız xeyir olsun və siz düz qeyd etdiniz. Bu layihə açıq etiraf etməliyəm ki, böyük layihədir və bununla yanaşı mənim üçün asan da olmadı. Çətinliklər nədən ibarət idi? Çox vaxt aparan, güc aparan, əsəb. Yəni, bu cəhətdən bu layihə heç də... O zaman sualı belə qoyaq, sizi nələr əsəbləşdirirdi? Ooo! Kimlər? Məncə bu... Bu kulis arxası çox məsələlər olub. Əlbəttə ki, bu sırf işlə bağlı əlbəttə məsələlər olub. Ancaq bunlar hamısı... Artıq keçmişdədir və əsas məsələləri qeyd etmək istəyirəm ki, mən özüm üçün, hamınız, amma əsas məsələ odur ki, bu layihə mənim üçün ilk öncə təcrübə qazandırdı, böyük təcrübə. Mən həmişə deyirdim ki, bu efirə baxanda, ümumiyyətlə, The Voice müsabiqəsi. Rusiyada, Avstraliyada, Birləşmiş Amerika ştatları bu layihəni keçirir və çox uğurlu. Həmişə baxırdım, heyran qaldırdım ki, bu insanlar, kadr arxasında olan insanlar, musiqi prodüserlər, musiqiçilər, ümumiyyətlə, texniki heyət bu qədər işin həcmi ilə necə bacara bilirlər bu qısa zaman vaxtında. Çünki hər həftə yeni mahnılar çıxır, yeni və bir nömrənin hazırlığı inanın mənə çox-çox güc sərf edir. Orada isə 80-ə yaxın, biz görmədən dinləmələrdən danışırıqsa, 80-ə yaxın ifaçılar gəlir və hərənin aranjirovkan hazırlanması, ümumiyyətlə, vokal dərsləri, hər kəs individual bir yanaşma tələb edir və bu layihə artıq qoşulanda başa düşdüm ki, bugünə qədər mən işlədiyim ən ağır layihələrdən biridir.
Hətta deyərdim ki, ən ağır layihədir. Hətta bu qədər. Bəli. Ən çox məsuliyyət və güc də əlbəttə ki, aranjmançı və piyanist Anar Keytirmanın üstünə düşdü. Onu qeyd etmək istəyirəm, bəli. Mən səndən çox yaşayacağım onu görəcəm. Anar Keytirman doğrudan da mən mətəl qalırdım ki, o arıq canı ilə, o balaca canı ilə, böyük musiqiçilərlə, çünki mən işləmişəm, mən bilirəm, Rafiq Babayev kimi nəhəng bir musiqiçi ilə mən işləmişəm və mən ilk addımlarımı Dövlət Estrada Sinfonik Orkestrinin solisti olaraq başlamışam və 80 nəfərin müşahidi ilə mən səhnələrə çıxmışam. Amma Anar Keytirman o balaca canı ilə bu qədər mahnıları və elə tələb eləyirdik ondan səslər, qarmoniyalar, orada bək vokallar düzgün olsun və onu o qədər öhdəsindən gəlirdi. Bir də mən sizə deyim ki, indi İsa profesional bəstəkardır, amma müğənni olmadığı üçün aranjmançılarla çalışmayıb, bilməyə bilər. Aranjmançılarla biz çalışmışıq və bir aranjmanı bir ay gözləyirsən ki, onu aranjman eləsinlər. Gedirsən, başlarının üstündə dayanırsan, yalvar yaxar eləyirsən, əlindən pullarını verirsən. Uzun və yorucu bir proses olur. Yenə də bir ay gözləyirsən və burada Anar Keytirmanın bu qədər böyük həcmdə mahnıları tez aranjman etməsi və düzgün aranjman etməsi, notları yazması, partituranı yazması, həm onun partiturada hərənin öz yanı, hissəsini düzgün yazması. Mən məhtəl qalırdım və sonra mən belə fikirləşdim ki, Anar özü balacalıqdan ki, Qaya İnstrumental Vokal Ansamblində Rauf kimi bir böyük bir sənətkarın tələbəsi olub və özü əvvəldən oxuduğuna görə balacalıqdan. O artıq bu sənətin elə bir mətbəxini bilir. Yəni, ən dərin sirlərini bildiyinə görə o bunun öhdəsindən gəlirdi. Mən sözünüzü çox artıq ona baxa bilmirdim. Axıra yaxın Anarın üzünə baxa bilmirdim. O qədər yorğun idi bu uşaq. Və bir şey də oldu ki, onun atası da dünyasını dəyişdi. Bizim elə bil ki, finalımıza 3-4 gün qalmış. Bəli, bəli. Və bizim bir çox mahnılarımız, mənim məsəl üçün ürəyim istəyən kimi artıq ondan tələb eləməyə qorxdum. Yəni, o qədər onda artıq həm depresiya, həm yorğunluq, buna baxmayaraq, o dərəcədə profesional səviyyədə özünü apardı ki, o, məsəl üçün, sevgili Cananı mən bir az başqa cür fikirləşmişdim. Yenə də öhdəsindən gəldi, yenə də simli alətlərin partiyasını yaza bildi, qarmoniyaları mənim istədiyim kimi elədi. Yəni, bu doğrudan da Anar Keytirmanın, İsanın, ondan sonra Humay xanımın, Milanın, Rüstəmin, Rima xanımın böyük zəhmətləri, onlar bu elə demək olar ki, səhnə arxasında olan insanlar idi, baxmayaraq ki, Anar Keytirman səhnədə idi. Şov balet qrupu var idi ki, onlar da necə əsrarəngiz ifa nümayiş elətdirdilər. Çox belə uşaqlarımıza bizim onlar əhval-ruhiyyə aşılayırdılar. Çox gözəl, pozitiv. Bəli, tamaşaçılara da. Musiqiçilərimiz. Yəni, orada məsəl üçün mən çox gənc o duxavoy nəfəs saksafon olsun, ondan sonra nəfəs alətlərini. Mən mətəl qalırdım ki, bu qədər gənclər və bu qədər təmiz. Çünki nəfəs alətləri elədi ki, müğənni qədər onların da o deton məsələlərinə qaça bilərlər. Yorğunluq, soyuq. Onlar hamısı çox böyük əhəmiyyət kəsb eləyir. Mətəl qalırdım, o uşaqların adını da bilmədim. Amma deyirdim ki, siz dəhşətsiz, yəni elə təmiz ifa edirdilər ki, müşahidə edirdilər ki, məsəl üçün mənim Ağa Mehdi, familiyası yadına çıxır, o mənim şeylə Ağa Mehdidir. Ağa Mehdinin partiyalarında onlar ikinci səsləri, birinci səsləri, artıq istəyirdim ki, onlar səhnəyə gəlsinlər, Ağa Mehdinin yanında deyansınlar. George Michael'ın məsəl üçün mahnısı o qədər mürəkkəb bir musiqidir, amma yəni, bu Azərbaycan səs yarışmasında həm musiqiçilər, həm bək vokal, həm müəllimlər, həm Humay xanımlar, nə bilim, rimalar, o qədər yüksək performans sərgilədilər ki,
Bir de uşaqlarımız elbette ki. Yani çok sevindim büyük ki. Güzel sesler geldi. Çok peşekar bir komandanın sergilediği bir işidir. Var idi. Həqiqət, onları unutmaq olmaz. Onu da qeyd edeyim, siz düz vurguladınız. Bu Anar Keytirman ailəsində baş vermiş faciə ilə bağlı. Bu da bir yani həmin günlərdə o öz işini tam olaraq tam həcmini yerinə yetirdi və bu da yüksək peşəkarlığın bir göstəricisidir. Bəli, peşəkarlığın göstəricisidir. Bilirsiniz, mən biraz bilirəm bu işlərdə. Məsəl üçün, Alla Pugaçova da tam səhnəyə çıxanda ona deyiblər, anası dünyasını dəyişib. Vagif Mustafazadə, mənim bacım Sədaqət xanım, ilk sevil vokal instrumental ansamblidən solisti idi. YouTube-da yəqin ki, dostlar da görüblər. Məsəl üçün, o danışırdı ki, Vagif Mustafazadənin atası da dünyasını dəyişdiyi gün onlar səhnədə olublar. Və Vagif Mustafazadə hətta qızlara deyirmiş ki, tamaşaçının heç bir təqsiri yoxdur. Biz gülümsəməliyik, çünki biz konsertdəyik. Yəni, bu elə bil ki, aqibətidir musiqiçilərin. Bu hal istər çoxunun musiqi, istər teatr səhnəmizə dəfələrlə yaşanan, kəşk yaşanmayaydı. Ancaq ölümlü dünyada bu qaçılmaz olur və peşəkarcasına bu vəziyyəti idarə edə bilmək. Edar, mən istərdim sizin fikrinizi. Bəli. Edar, sizin fikrinizi öyrənmək istəyirik. İştirakçılardan bir-bir soruşuruq ki, müsabiqə sizə nə qazandırdı? Mən istərdim bu sualla ustadlara da üst tutaq. Çünki sizin üçün də bir yeni təcrübə idi. Bəli. Həm də ustadların bir-biri ilə işləməsi var idi. Biz münasibətləri çox aydın görə bilirdik efirdən. Baxın, biraz bu barədə danışmağınızı istəyirik. Hələ efir arxası, münasibətlərimiz də çox gözəldir. Bəlkə də nə vaxtsa üstə açılacaq. Bir kamera olaydı orada, bir kamera olaydı. Amma deyilənə görə hər şey yazılırdı. Ona görə də arxivdə hər şey qaldı. Oradan, vay, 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 vay. Mən bir abur oldum. Misalə, mənim üçün ilk növbədə yeni dostlar qazandırdı. Bizim istedadlarımızın simasında yeni dostlar qazandırdı. Ustadlarımızın simasında yeni dostlar qazandırdı. Halbuki bir-birimizi tanıyırdıq, amma o qədər də Muradla da ki, o gün danışırdıq. Bəli. Bir-birimizi yüzü tanıyırdıq, amma belə yaxından... Amma yaxından tanımırdıq bir-birlərimizi. Çünki müsabiqə çox gözəl bir təkandı, tramplindi ilk növbədə bizim istedadlarımız üçün. Yeni keyfiyyətli, zövqlü musiqi nəsli üçün böyük bir tramplindir. Müsabiqə bitir. Əsas ondan sonra olan bizim münasibətlərimiz, dostluğumuz, bir-birimizə dəstək. Bəli, əlbəttə ki. Çünki hal-hazırda mən onları dəstəkləyirəm. Bir müddət sonra onların mənə dəstəyi dəyə bilər və dəyəcək də mütləq. Və bir-birimizə qarşı bu isti münasibəti biz həmişə dəyərləndirməliyik və bir-birimizin yanında olmalıyıq. Düşünürəm ki, həm istedadların simasında, ustadların simasında, həm də bütün təşkilatçıların simasında mən böyük dostluq qazandım və çalışacağım bundan sonra da bu dostluğu mümkün qədər uzadım. Çünki böyük bir zövq aldım və əslində şərhləri oxumuram, amma finaldan sonra girdim, baxdım YouTube-da, Instagram-da və s. Və o qədər sevindim ki, yəni, nadirin uşaqların şərhlərini oxuram, çox xoşdur mənə də, amma mənim haqqımda da olan şərhlərin çoxsa elə o idi ki, biz Eldarı bu tərəfdən tanımırdıq və ictimaiyyə çox sağ ol ki, Eldarı bizə tanıtdı, başqa tərəfdən tanıtdı və mən buna görə də ictimaiyyə və sizlərə, dostlar, minnətdaram. Bu mənim üçün də böyük bir fürsət və imkan idi və düşünürəm ki, pis də istifadə eləmədim bu imkanla. Çox sağ olun. Nadir, sizi qələbəyə gətirən yola birlikdə nəzər salmaq istəyərdik. Sizin hazırlıqlar necə gedirdi? Sizin Eldarla münasibətiniz necə qurulurdu? Eldarı çox körpə uşaq olduğu vaxtdan tanıyıram və Eldar yadımda ən çox belə qalıb ki, biz onun nənəsi ilə bir yerdə çalışırdıq və nənəsi ilə bir yerdə teatra işə gələndə Eldar hamımız üçün konfet verəndə götürməyən uşaq kimi qalmışdı. Yəni, o qədər kübar, o qədər mədən uşaq idi ki, hətta adətən uşaqlar bircə şokolada yox demirdi, ancaq o yox deyirdi. Bax, elə bir uşaq kimi qalıb yadımda. Ancaq zaman keçdi. Eldarı, baxın, bu qədər yeni tərəfdən tanıdıq. Özü də deyir ki, şəhərlərdə də belə idi ki, biz İlqarı, üzr istəyirəm, Eldarı bu cürə tanımırdıq. Bəs iş prosesində necə idi o kübar oğlan? Elə eyni kübarlıq onda qalırdı və
Heç mübahisəniz olmurdu? Yox, heç vaxt mübahisəmiz olmurdu. Maksimum ola bilər ki, bu pozisiyada oxu deyirdi. O tez razılaşırdı, yoxsa siz çox tez tabi olurdunuz? Yəni, nə idi bu işin sirri? Ola bilməz axı bu qədər rahat yola gedirsiniz? Sadəcə, məncə ola bilər, niyə olmasın ki? Sadəcə bir-birimizi eşidirdi. Eşidirdi, eynən, dinləyirdi. Həm mən, həm Nadir istədiklərimizi bilirdik. Biz o axırıncı nöqtəni, biz bilirdik hara getmək istəyirik və nəyi əldə eləmək istəyirik. Hər mahnıda, hər... Və çox səmərəli keçirdi, əsas odur və çox əyləncəli keçirdi bizim məşqlər. Və keçən dəfə Eldarla danışıram bunu ki, çox şükür ki, adətən hansısa bir performansı göstərməmişdən əvvəl beynində təsəvvür olur, Murad Arif daha yaxşı bilər bəlkə də bunun beynində təsəvvürlər olur. Nəsə təsəvvür etsən ki, bunu belə eləsən, belə olar, belə eləsən, belə olar. Və çox şükür ki, biz beynimizdə əvvəl təsəvvür elədiyimizi səhnədə də göstərə bilirdik rahatçılıqla. Bu çox böyük özəllikdir və buna görə şükür olsun. Çox maraqlı məşqlərimiz keçirdi. Düşünürəm ki, bütün göstərdiyimiz çabaya dəydi. Şükürlər olsun. Heç təəssüfünüz varmı ki, kaş ki bunu da eləyərdim? Kaş ki bu ifanı yox, bu ifanı eləyərdim. O mahnı daha yaxşı seçdiyimdən fərqli olardı və s. Yəni, hər hansı bir təəssüf varmı? Yox, yoxdur. Çünki tam istədiklərimin hamısının əvvəl elə olurdu ki, birinci mərhələdən demək olaraq axıra qədər əvvəl təklif edirdi Eldar Gil, İsa Emelikov Gil təklif edirdilər. Biz də məsləhətləşirdi təbii ki. Yeganə mahnı oldu ki, We Could Be The Same mahnısı oldu. Nakator mərhələsində o mahnını mən təklif eləmişdim, mənə də dostum təklif eləmişdi. Çox da düz elədin. O çox qəşək oldu o mahnı və Eldarın fikri idi bu arada orada Azərbaycan dilində. Çox suallar verirlər bu barədə mənə. Eldarın fikri idi Azərbaycan dilində olması o mahnının bir kupletinin. Və elə oldu ki, elə bütün mahnılar mənim də sevdiyim mahnılar oldu və janrıma uyğun idi, səs imkanlarımı göstərə biləcəyim mahnılar idi, heç təəssüfsiz olmadı. Bir xatirədir mahnısı var idi ki, orada məsələn Eldar eşitmişdi əvvəl məndən, eşitmişdi ki, məndə Azərbaycan boğazları deyim, nə deyim bilmirəm buna, mahnılarına olan sevgi deyim var idi, Eldar bunu görmüşdü. Və bir gün Eldar gəldi, dedi ki, Nadir, xatirədir mahnınızı istəyirəm oxuyasam, mən dayandım belə. Okey, oxuyun, belə dedim. Dedi ki, sadəcə oxu at mənə göndər və gördü ki, alınır. Biz xeyli deyəndə ki, əslində məşqimiz az olmuşdu orada xatirədir mahnısında. Amma xeyli çabadan sonra belə deyək, düşünürəm ki, risk elədi və o riskə dəydi. Mən istəyərdim ki, digər iştirakçıların da təəssüfləri barədə bilək ki, nələrsə qalıbsa ki, ürəyinizdə ki, bu mahnını da ifa eləyərdim və yaxud çıxışımda nəyi necə edərdim deyə. Var mı belə bir ürəyinizdən isə qalıb mı? Yəni, siz tam ürəyinizdəki performansı sərgiləyə bilmirsiniz sənədə. Mən bir şey demək istəyirəm. İnanın, iştirakçılara qalsa, mahnı oxuyarıq, bütün gün mahnı oxuyarıq. Bir şey yox, bir gün davam edirəm. Onlar üçün yox, yox. Bir şey bildirmək istəyirəm, tamaşaçılar çoxu yazırlar və münsifləri günahlandırırlar, amma yox. Mən əgər yaxşı ifaçıyamsa... Siz mənə cip-cip cücələrim də versəz, ona elə təqdim eləməliyəm ki, alqış gəlsin. Yox, əgər məni yazırsınız ki, Əmrah filan mahnı verildi, Əmrah onu oxuya bilmədi. Əmrah yaxşı ifaçı olsaydı, Əmrah oxuyardı. Deməli, mahnı Əmrahlıq deyilmiş, ya da Əmrah həmin gün səhəti yaxşı deyilmiş. Çünki orada hər kəs bilirdi ki, mənim səhətim nə idi? Düzdür, Covid-ə yoluxmamışdım, amma Covid-dən betər mövsimi qripə yoluxmuşdum. Amma yəni, burada sənətkarları, böyükləri qınamaq olmaz. Günah özümüzdədir. Hamı günahı özündə axtarsa, çox gözəl olar. Və istəyirik tamaşaçılara bildirək ki, İctimai Televiziya Səs Azərbaycan Vokal Müsabiqəsinin iştirakçıları ilə birlikdə bir konsert proqramı hazırlaşır ki, təşkil eləsin. Bu bir neçə konsert olacaqdır. Bakıda da keçiriləcək, hətta ola bilsin ki, bölgələrimizdə də keçirildi. Yəni, Səs Azərbaycan iştirakçıları Azərbaycanın səsi olaraq bütün Azərbaycanı gəzəcəklər. Hər birinizin onları canlı-canlı dinləmək və görmək imkanınız olacaqdır. Brilliant xanım, mən istəyərdim bir məsələnin üzərində xüsusi dayanaq. Çünki söhbətimizin lab əvvəlində Nadir bunun üzərində dayandı. Murad da buna toxundu. Siz milyonların sevimlisisiniz. Təkcə bu müsabiqə də yox, digər ifalarınızdan belə sənətə gələn gənclər nəsə öyrənə bilirlər. Saatlarla sizi dinləyib musiqini, ifanı öyrənən gənclərimiz var. Səhnə mədəniyyətini, səhnə davranışını öyrənən gənclərimiz var. Baxın, o milyonların sevgisi sizin səhnəyə gəldiyiniz dövr elə idi ki, qram-qram toplanan sevgi idi, həm də zəhmət idi. Ancaq bugün artıq biraz fərqli dövrdür və anında şöhrəti yaxalamaqdır bu. Anında şöhrəti yaxalayanda o şöhrəti çox saxlamaq da çox çətin olur. Çünki qram-qram qazanılan sevgini itirmək o qədər də asan deyil. Təcrübələrdə də bu olub, biz baxırıq həmişə sənətkarlarımızda ki,
bir ifasında görürsən səs titrədisə də, digər ifası var axı artıq. O pillələrlə necə keçib tamaşaçıların gözü qarşısında o zamanı görmüşük. Ancaq anında şöhrəti yaxalamaq 21-ci əsrdə artıq dünyanın düzəni belədir və bütün dünyada belədir. O zaman gənclərin özləri üçün bilməsi olan vacib o qızıl qaydaları nələr olmalıdır? İlk üçlüyü sadalamağınızı istəyərdik. Tək bizim studiyada gənclər üçün yox, həm də xəyal daxil bizi izləyən gənclər üçün. Ən başda əlbəttə mən bütün səhnədə olan müğənni olmaq istəyən dostlara demək istəyirəm ki, həmişə kölgəvizi qılınclayanlar olacaq, həmişə altdan sizin uğurunuzu qaralamaq istəyənlər olacaq. İlk növbədə əlbəttə ki, daxili güclü olmalıdır insan. Çünki mən babamın bir sözü vardı, deyirdi, tülkünün meydanda nə işi var ki, dərisinə qiymət qoysunlar. Əgər sən, deyir, çünki oldun, necə deyir, çağır gəlsin dənkör oğlu, çünki oldun dəyirmançı, çağır gəlsin dənkör oğlu. Bunu indi-indi bu məsələləri dərk eləməyə başlamışıq. Amma nə yaxşı ki, dədə-babamız deyib bunlar qulağımıza dolub. Onlar bilməlidirlər ki, onlar əgər səhnədədirlərsə, əlbəttə gözü götürməyənlər də olacaq, mani olmaq istəyənlər də olacaq. Hətta üzlərinə gülüb altdan ayaqlarını qazıyanlar da olacaq. Birinci ilk növbədə buna hazır olmadılar ki, bu nə onların səsinə təsir eləməsin, əsəbinə təsir eləməsin. Mən məsəl üçün olub həyatımda ki, 4 ay, 5 ay dözmüşəm, amma sonra artıq başlamışam. Çünki bir dəfə yox, iki dəfə yox, beş dəfə yox. Kimə görəsə səni həmişə nəsə sənə orada ayağımın altında qazınır və görürsən ki, ancaq sənə olunur pisliklər. Bunu anlamalıdırlar ki, əgər sən media üçün, tamaşaçı üçün, musiqi sevənlər üçün maraqlı bir figursansa, rənglisənsə, həmişə daşlar sənin üzvə yağacaq. Birinci, buna hazır olmalıdırlar. Emir gəlib mənə deyir ki, ay, Brilliant xanım, mən oxudum, mənə deyirlər ki, bu nədir, talış mahnısı oxudu. Mən dedim ki, özəliyinlə talış dilində oxusun. İlqara da demişdim ki, ləzgi dilində oxusun. Mən bunu nə üçün demişdim? Biz 2-ci Qarabağ müharibəsindən yeni çıxmışıq və mən çox sevinirəm ki, bu cümlədən o tərəfə keçirəm, müsürmanın həmişə bizim danışıqımız belədir. Çox sevinirəm ki, biz çox millətli ölkəyik. Çünki bizim düşmənlərimiz özlərindən başqa, heç milçək başqa millətdəndirsə, heç onu qoymurlar ölkələrinə, qalsın ki, insan. Və biz doğrudan da bizdə çox, mən hətta rus dilində bunu da danışdım ki, bizdə ləzgilər, talışlar, kürtlər, ruslar, yahudilər, bizdə bir çox avarlar, laqçıdə, bizdə deyil, yəni çox millətli. Hər biri də öz mədəniyyətini inkişaf elətdirib ki, öz gəncliyinə öyrədə bilir və dəfələrlə biz studiyamızda bununla bağlı onların da iştirakı ilə müzakirələr açmışıq. Bəli, mən İlqara da çıxdım koridorda, dedim ki, İlqar, dedim, istəyirəm o talış dilində oxusun, sən də ləzgi dilində oxu, dedim, qəşən bir ləzgin koyuna burada dağırt buraları sənə. Baxmayaraq ki, İlqar mənim iştirakçım deyil, Muradın iştirakçısıdır, amma mənim üçün əsas musiqidir əlbəttə. Yəni, demək istəyirəm ki, biz gəlib deyir ki, Emil, ay, Brilliant xan, belə yazılar, deyirəm ki, sən buna hazır olmalısan, hər şeyə hazır olmalısan. Çünki əgər bunu kimsə əziyyət çəkib, özünün vaxtını itirib oraya yazırsa, deməli, sən kimisə narahat elədin. Narahat elədinsə, deməli, sən hədəf və doğru, düzgün gedirsən. Çünki mən şəxsən, mən də bir tamaşaçıyam, hamı kimi. Və illərdir, televizorada baxırıq, Facebook var, nə bilim, Instagram var, YouTube var. Və görmüşük ki, maraqlı olmayanı mən tez keçirəm. Mən məsəlçə, heç vaxt ona vaxt itirmərəm ki, nəsə oraya yazıb. Demək, kimsə sənə vaxt sərf eləyirsə, demək, sən hədəfini düzgün götürmüsən. Bunu birinci bilməlisən. İkincisi, Eldar Nadir çox gözəl söz dedilər ki, əvvəldən bilirdik ki, biz nə istəyirik, filan-filan. O çox gözəl bir şeydir. Amma mən heç vaxt əvvəldən bilmirəm. Mən həmişə ekspromt olur, ürəyimə gələn bir şey mən eləməliyim. Və mən
səhnəyə də çıxanda bunu bütün musiqiçilər bilir. Hətta mənə həmişə deyiblər ki, sən niyə bizə siyahı verirsən ki, bunu oxuyacağım, bunu oxuyacağım. Yoxsa səhnədə gedişatla mahnıları da dəyişirsən. Çünki baxıram zala, görürəm ki, burada məsələn, gənc təbəqə çoxdursa, demək mən filan mahnını çalmalısam. Bəli, bu ekspromtla olmalıdır. Sənət bunu tələb eləyir. Amma əlbəttə belə olsa çox gözəldir ki, insan əvvəldən bilsin. Ona görə mən məsəl üçün bir söhbətimiz var idi bizim orada Muradla. Mən onu demişdim ki, filan mahnını, amma yenə o mahnını muğam bilməsinə rağmen istəyirdim, ondan eşidim ki, görüm mənim istədiyim səviyyədə oxuya biləcəksə, yoxsa yox. Yenə deyirəm, bu ekspromta da hazır olmalıdırlar. Bu ikinci şərtdir. Yəni o, bayaq dediyim kimi, hazır olmalıdırlar psixoloji cəhətdən, əsəblərini kənara qoymadılar, o qədər olub ki, yəni dayanmışıq, dayanmışıq dağ kimi. Yəni, o qədər hücumlara qarşı. Bəli, bəli. Onu bilmədilər, qızım da mənə baxır belə, mahnı seçimində, bəli. Və ekspromt məsələsi də mütləq və bir də musiqi seçimində. Bəli. Uşaqlar, həmişə yadınızda saxlayın. Elə naşı insanların əlinə düşə bilərsiniz ki, onlar sizin müəlliminiz sayılar, amma sizin çox zəif tərəfinizi göstərə bilərlər. Çünki onlar özləri də bunu bilmirlər. Siz elə mahnılar seçməlisiniz ki, sizin zəif tərəfiniz səhnədə görsənməsin. Mən İlqar oxuyanda ki, mənim o daxili aləmim uçulurdu, tansı nasiyokluq oxuyurdu və mən dönmüşdüm, bilmirəm, indi yəqin çəkilişdə də bu var. Baxırdım, YouTube-da var, baxın da. Baxırdım Murada və deyirdim ki, sən bizi nə günə qoydun, Murad? Bunu nə üçün sən seçdin? Mən burada öldüm artıq. Və bu Muradın bəli, seçimi idi və düzgün idi. Çünki İlqarın bütün qəlbini, potensialını, səsini, bacarığını hamısını bizə göstərdi və bizi məhv elədi. Yəni, gəlin yenə alıyaq. Musiqi ilə, bəli. Yəni, deməksəm ki, yenə bayaqkinə dönürəm. Səsiniz ola bilər uşaqlar olsun, bacarığınız olsun. Amma müəllimimiz səhv yola da sizi yönəldə bilər və belə düzgün yola da yönəldə bilərsiniz ki, siz mənim kimi bir tamaşaçını öz səsinizlə, qəlbinizlə, musiqi ilə orada, yəni, nitqimi kəsə bilərsiniz. Bu da var, amma bir başqa da var. Naşı müəllimin əlinə düşərsiniz, sizi zəif tərəfinizi göstərər. Bunu özünüz düşünün, 100 dəfə ölçün, biçin və bacardığınız, bəli, çox janrı müğənnilər var. Caz folk da oxuya bilər, caz da oxuya bilər, xalq mahnısı da oxuya bilər, muğam da oxuya bilər, o başqa da o, elə müğənnilər azdır. Amma siz bunu bilməlisiniz. Bu da üçüncü şərtdir. Və Emil nə əlavəsi var idi, Emil? Brilliant xanım danışdı. Doğrudan biz məşqlərə gedirdim mən. Brilliant xanımın baş skildə məşqlər eləyirdik. Brilliant xanım doğrudan demək olar ki, hər gün ora gəlirdi mənə görə. Və Emil, yeməyini yedin mi? Emil, suyu içdin mi? Emil, hə, burada qal gecə, getmə. Belə, yəni, ya gedəndə... Deyirdim ki, yolu ölçümə, biz zovnadayıq çünki. İstəyirsən, qal bacımın bağında yer var, imkan var ki, sən qalasan. Çünki səhər yenə biz məşq eləməliyik. İstəmirdim yollarda qalsın. Gedəndə də çatdım mı? Bir də O deyir ki, daim oğlanlarla qalıram, oğlanlardır. Deyirdim, birdən səhərəcə sigaret çəkərlər, sən birdən yatmağa qoymazlar səni, söhbət eləyərlər, açarlar balkonu. Oğlanların qaldığı yer çünki elə olur adətən. Mənim də ən zəhləm gedən şey o sigaret məsələsi. Deyirdim, birdən sənin yanında çəkərlər sigaret, səsin yatar filan. Bunların hamısını nəzərə almaq istəyirdim. Amma o deyirdi ki, mən normal qohumlarım evində qalıram. Murad, siz də tövsiyələrlə tanış olmaq istəyirik. Sizin qızıl qaydalar olaraq 3 bənd nələr tövsiyə eləyirsiniz? Nələr tövsiyə eləyirdim? Mən valla, siz bu torpa o qədər gözəl insanları, zəngin istedadları yetişdirir ki, mən hesab edirəm ki, onların üzərinə düşən məsuliyyət çox azdır. Yəni, Leylaların, İlqarların edə biləcəyi əsas şey oxumaqdırsa, onlar həm bunu təbiətən buna malikdirlər, bu xüsusiyyətlərə, həm də ki, zövqləri formalaşıb, yəni uşaq deyirlər, bunlar hazır sənətçilərdir. Ona qədər icazə verin, mən təklif paketimi açım və başlayın da. Buyurun. Deyəm, mən ilk növbədə vurgulamaq istəyirəm, mən burada müraciət eləmək istəyirəm. Aidiyyatı olan orqanlarıma olsun, imkanı olan
qurumlara. insanlarımı olsun. Birinci Leyla İzzətovadan danışmaq istəyirəm. Yusuf Eyvazov və bir neçə adlar gözümün qarşısına gəlir. Hansılar ki, zamanında burada çalışdılar, oxudular, restoranlar vəsair və ilaxır. Və nə yaxşı ki, onlar üçün o işıq və o qapı qürbətdə açıldı. Baxın, bu fenomenal bir səsdir. Yəni, Mozartın Gecə Kraliçasını canlı ifada müsabiqədə təqdim eləmək və bu səviyyədə təqdim eləmək, məktəbsiz bunu etmək. Mən hesab edirəm ki, bu bir ismarıcdır, bu bir siqnaldır. Mədəniyyət Nazirliyi, Gənclər İdman Nazirliyi kim müdaxilə edə bilərsə, bu bütün əlaqədar qurumlar. Leyla İzzətova İtaliyaya getsin və mütləq bunun təsirini alsın. O, birincisi, o İtaliyaya getsin, biz mükəmməl bir pedagoji cəhətdən hazırlı bir səs qazanacaq və deyirlər, sən mənə balıq vermə, balığı tutmağı öyrən. Və o vətənə dönərkən o İtaliya təhsilindən daha möhtəşəm məktəb yarada bilər, öz yetirmələrini, öz leylalarını gətirə bilər. Xahiş edirəm, rica edirəm. Leyla İzzətovanın Mozartın ariyasını dinleyin, 5-ci elementini dinleyin, o potensialın fərqinə varın, itməsin bu uşaqlar və bu insan hökmən İtaliya təhsil almalıdır. Təəssüf ki, mənim buna imkanım yoxdur. Növbəti çox vacib təklif. Şəxsən mən, bir musiqi prodüseri olaraq, mən bu layihədən 6-7 nəfər iştirakçı qaralamışam özüm üçün və bir laboratoriya yaratmaq istəyirəm, bir label yaratmaq istəyirəm. Təxmin edirəm ki, kim hansı mövsümdə hansı klipi çəkməlidir, necə mahnılar oxumalıdır. Dəstək olun, studiyamız olsun, məkanımız olsun, məşq zalımız olsun, səhnəmiz olsun. Yəni mənə bir il vaxt verin və mənə dəstək olun. Mən bu layihədə olan 6-7 nəfər uşaq var ki, mən onların hər birini Allaha and olsun 3 il qabağında çıxaracaq. 3 ildən sonra qarşılarına müğənni çıxara bilməyəcəksiniz. Mən elə bir beynimdə plan var, cizgi var, nə bilim, strategiya var. Strategiya tam hazırdır, sadəcə dəstək lazımdır. Mən xahiş edirəm, bəli, sadəcə olaraq məni tapın, mənlə əlaqə saxlayın və bu bir mecenatlıq olmalıdır. Çünki musiqi biznesi sevmir. Hə, mən sənə bir 50 min dollar versəm, neçə aya qaytaracaqsan? Bu yanaşmayla olmamalıdır. Bu, Azərbaycan səhnəsinə həqiqətən də gözəl oxuyan, dəyərli səsləri qazandırmaq niyyətinə ediləsi addımdır. Çox rica edirəm, kimin imkanı çatırsa bizim yanımızda olun. Biz yaradaq bu label-ı, yaradaq bu laboratoriyanı, Leylalar, İlqarlar itməsin. Nə gözəl? Please. İcazə versəz, mən bir söz demək istəyirəm, o elə o sözün qüvvəti. Demək, mən 95-ci ildə yadınızdadırsa Moskvada Züleyxa klipi çəkiləndən sonra Vaxtan Kikabici və onun prodüseri Prigojin indi Valeriyanın yoldaşı demədə ona. Prigojinlə Vaxtan Kikabici tapdılar məni. Moskvada bacım yaşayırdı onda. Nigargeli Moskvada yaşayırlar. Və onlar Vaxtan Kikabici öz xanımıyla ora gəldi. Prigojində bunlar mənə təklif elədilər ki, mən Vaxtan Kikabici ilə duet oxuyum. Mən dedim, yaxşı, demək, martda gəlməliydim, dueti oxuyacaqdik, çoxlu kliplər çəkiləcəkdi orada. Ondan sonra da mən təbii ki, artıq Vaxtan Kikabici ilə konsertlər biz oxuyacaqdıq, duetlər, kliplər, bütün xərci onlar öz boyunlarına almışlar. Və mən Prigojindən haradasa Bakıya gəldim, beynimdə başladı qurtlar oynamağa. Prigojinə dedim ki, kim bizi maliyyələşdirəcək. Bir gürcü adı familiyası çəkdi adını. Mən dedim, yox, mən Azərbaycanını tapacaq, mən qorxuram gürcü məni maliyyələşdirəcək. Nə üçün mən qorxdum? Çünki sabahları mən Moskvada tanındım. Mən Prigojina da bunu dedim. Mən Moskvada tanındım və mən başlayacağım Azərbaycan musiqisindən filan-filan danışmağa. O gürcü mənə deyə bilərdi ki, biz səni maliyyələşdirmişik və sən Azərbaycan musiqisindən danışırsan, bizdən danış, bizim musiqimizdən filan-filan. Ona görə mən qorxdum və mən o vaxtdan indiyə qədər o sən dediyin o mecenatları axtaram, hələ də tapa bilməmişəm. Ona görə də mən Vaxtan Kikabici ilə oxumadım ki, mən indi, bir dəqiqə çox üzr istəyəm, mən indi əlbəttə ki, o vaxtı 95-ci ki, brilliantla indiki bir deyil, indi olsaydım heç bunu fikirləşməzdim. Çünki məndən başqa heç bu qədər təəssüf çəkən yoxdur, görürəm. Kəşki mən razı olaydım, o mənim ən böyük səhvlərimdən biridir. Amma mən istəyirəm bu uşaqlar bundan sonra belə səhv eləməsinlər. Sizə təklif eləsələr, gözləməyin. Çünki bizdə bunu tapmayacaqsınız. Bunu artıq mən sizə belə açıq-açıq deyirəm. Bizdə bunu tapmayacaqsınız. 10 min manat
ki gedib kimsə kremə verib sevgilisinə bağışlayacaq, amma sizin üçün bir dənə klip və ya bir dənə mahnı. Gəlin Səs Azərbaycana qayıdaq və tamaşaçılara bildirmək istəyirik ki, Səs Azərbaycan vaqtı müsabiqəsinin münsif kürsüsündə əyləşən Tünzailə xanım da bugün müzakirəmizdə iştirak eləmək istəyirdi. Müəyyən səbəblərdən o bu zamana gəlib yetişə bilmədi. Tünzailə xanıma da salamlarımızı göndəririk və tamaşaçılara bir-bir istəyirik ki, bizim uşaqlarımız, iştirakçılarımız, gənclərimiz bundan sonraki planları barədə danışsınlar. Artıq qazanılan bir səhnə təcrübəsi var. Artıq tamaşaçılar sizi tanıyır. Bundan sonra nələr eləyəcəksiniz? Çünki axı Səs Azərbaycan müsabiqəsinə qədər siz musiqiçi kimi tanınmırdınız. Başqa sahədə çalışırdınız. Musiqi təhsiliniz deyək ki, yox idi. Bundan sonra müsabiqə həyatınıza necə toxundu? Yenə qayıdıb əvvəlki işinizlə mi məşğul olacaqsınız, yoxsa artıq özünüzü ancaq səhnədə görürsünüz? Xeyr, əlbəttə ki, artıq bu yola başlamışıqsa, sona qədər getmək fikrim var, şəxsən mənim. Yəni, bir sıfırdan başlayan bir insan kimi, düzdür, mənə hələ ki çətindir. Sıfır deyərkən, müsabiqə boyunca heç təəssüf etdiyiniz oldumu ki, musiqi təhsil almamısınız? Xeyr, xeyr, xeyr. Qətiyyən, təəssüf etdiyim bir məqam oldu ki, yəni final çıxışında xəstə edim və istədiyim çıxışı göstərə bilmədim. Yalnız ona görə təəssüf. Siz dediyiniz təhsil... Dəpalnitini, yəni o əlavə bir şeydir. Əslində, o musiqi təhsilini Allah-u Teala o istedadla verir insana. Onu o qədər hiss edirsən ki, musiqi təhsili olsa, bu da artıq onun bəxti gətirmiş olur. Yəni, elə bir ailədə böyüyə bilər ki, Çerniqovskaya məsəl üçün deyir ki, dahilər anadan ola bilər, amma onun baxdı da gətirməlidir, ailəsi filan, oxuması filan. Amma istedad elə bir şeydir ki... Ancaq təhsilinlə belə də ala bilər. İstedad varsa, təhsil alaraq öz ifasını daha da akademik təqdim eləyə bilər. Yenə Allah İctimai Televiziyanın vasitəsilə onun yolunu açdı gördüyünüz kimi. Yəni, Allah əgər o istedadı verirsə, bir yerdən, bir tərəfdən onu gəlib çıxardacaq ortalama. O zaman planlarınızı dinləyək. Mikrofona zəhmət olmasa. Bəli, planlar sözün açığı, öncədən plan qurmağı sevmirəm, daha çox praktikada göstərməyi sevirəm. Yəni, edəndən sonra mən deyə bilərəm ki, baxın, mən bunu etdim. Çünki əvvəlcədən desəm və etməsəm, bu düz olmaz. Amma planlarınız olsun, sadəcə açıqlamayın. Olsun. Lil... Mahnı da var. Bəli, Murad mənim qardaşım düz vurguladı. Amma demək planlar var, sayıcı açıqlanmır. Hə, də yəni ki... Sir olaraq qalsın, hə? Dəstək olun da bizə elə qəşən işlərimiz var ki. Leyla, sizin planlarla tanış olaq. Siz artıq öz kariyeranızı necə görürsünüz? Öz təhsilinizə geri dönürsünüz, yoxsa perspektivdə ancaq musiqi var? Mən düzünü deyim, məndə... Bir balaca musiqi təhsilim var. Mən Rəşid Beybutovun adına 2 saylı musiqi məktəbini bitirmişəm. 7 illik. Nə gözəl. 2 saylı məktəb, salamlar. Bəli, bəli, salamlar. Sadəcə orta təhsilim var. Bəli, orta təhsilim. Bəli. Ali təhsil isə hüquq üzrə almışsınız. Bəli, Bakı Dövlət Filologiya Rus Dili və Ədəbiyyat Fakültəsində. Bəli, bəli. Deməli, mən öz kariyerimi davam edirəm. Çünki çoxusu bilir ki, mən həm restoranlarda çıxış edirəm tez-tez. Artıq haradası 8 ildir. Və Azad Şabanovun musiqi bəndində fəaliyyət göstərirəm. Toylarda çıxış edirik, məclislərdə çıxış edirik. Ona görə mən öz kariyerimi davam edirəm. Və sözsüz ki, proyektdən sonra maraqlı bir proyektlər eləyəcək Murad Ariflə. Bəlkə deyək, bizim çıxış mahnımız hansı olacaq? Deyək də, deyək. Deyin, deyin. Yəni ki, layihədən sonra ilk klipimiz. İlk klipimiz sözsüz ki, sənsiz mahnı. Olacaq Zülfiyyə Xanbabayevanın repertuarından, bizim çox sevilən Zülfiyyə xanımın repertuarına 20 ildən sonra bir Leyla İzzət və münasibətini artıq hazır audio və video formasında görəcəksiniz. Təzə bir versiya, mənim şəxsi versiyam olacaq. Zülfiyyə xanım onu artıq təsdiqləndi, icazə verdi. Ona görə məncə maraqlı bir gözəl klip olacaq. Hətta məşqədə Zülfiyyə xanım bizim yanımızda idi. Çünki o final gecəsi də oxudu. Leyla oxuyan zaman Zülfiyyə xanımın emosiyanı görməkdir. Qalxdı səhnəyə, Leyla ilə görüşdü. Və mən heç bilmirdim ki, Zülfiyyə xanım oradadır. Mən pis görürəm uzaqdan. Zəif görürsünüz. Bəli, zəif görürəm. O, bu pis deyil, mən də belə görürəm. Və mən heç bilmirdim ki, Zülfiyyə xanım məni görür, mənə baxır və məni izləyir. Bəli, bəli.
Sonra yaxınlaşdı, dedi ki, sən neynədin, ay Leyla, neynədin, ağlayırdım. Leyla, bu, o ifadə ki, uzun illər hit paradlarda birinci yerdə dayandı Zülfiyyə xanımın ifasında. Doğru, və 20 ildən sonra yenidən səhnədə biz bunu artıq yeni səslə yeni ifadə eşidəcəksə, mən əminəm ki, yenə möhtəşəm bir ifa olacaq. İcazənizdə bir şey unutsaq, heç yaxşı olmaz. Final mərhələsində bizim Leylanı dəstəkləyən sənətçilər oldu. Mən başda Flora Kərimova olmaqla, daha sonra Röya, Lalə Məmmədova, Manana Cəfaridze, Zülfiyyə xan Babayeva, Samir Bağırov, Cavid, Azad Şabanov. Bəli. Bütün bu insanlar final günü repostlar edirdi Leyla ilə bağlı. Yəni, bir qəribə bir musiqi camiyəsinin lideriydi Leyla. Və bu mənim üçün, düzünü deyim, böyük bir qalibdir. Vallahi çünki o qədər o qədər sənətkar məni dəstəkləyirdi. Mənim üçün artıq o qalibdir. Onlar Azərbaycan musiqisinin təəssübünü çəkən şəxslərdir və istəyirlər ki, sonunda Azərbaycan musiqisi qazansın. Gözəl səslərin heç biri itməsin. Emil, buyurun, sizin planlarınızla tanış olaq. Siz fəaliyyətinizi Mədəniyyət evində davam etdirəcəksiniz. Necə? Deyək ki, inzibati hissədə yoxsa səhnədə? Düzü, mən mədəniyyətdə çalışıram, yəni klub müdürüyəm. Bəli, Astara'da. Mədəniyyətdən də böyük mənə dəstək oldu. Bütün Lənkəran Regional Mədəniyyət İdarəsi, Astara rayon Mədəniyyət Mərkəzi, hamı dəstək oldu. Yəni ki, həmin gün bütün statuslar mən edim, yəni Emilə dəstək ola. Və mən düşünürəm ki, yadda qalmaq üçün yeniliklər eləmək lazımdır. Yeni mahnılarla insanların qarşısına çıxmaq lazımdır. İnşallah ümid edərəm ki, ustadımın da dəstəyi ilə bunlar olacaq və ustadımla məsləhətləşib yeni mahnılar xalqımıza nümayiş etdirəcəm və xalqımızın sevimli musiqisi olaraq. Mədinə, sizin planlarla da tanış olaq. Əlbəttə, davam eləmək istəyirəm. Bu mənim üçün ən belə yaxın olan bir iş olacaq. Çünki mən həqiqətən də musiqini çox sevirəm və mahnılar bəstələyirəm. Çalışıram bununla da davam edim. Öz mahnılarımı özüm bəstələyim və çalışım ki, bəlkə də başqa insanlara da mahnılar yazım. Və əlbəttə ki, mən sadəcə bu işə belə baxmaq istəyirəm ki, bu onun incə tərəfini itirməyək, yəni mənə qalsa, yəni buna iş kimi baxsam, məncə biraz o həssaslığı itər. Sənət kimi baxırsınız. Bəli, sənət kimi baxmaq istəyirəm və o incəliyini itirməsin, bu yəni səmimi qalsın ki... Yəni, bəli. O zaman Əmrahın da planları ilə tanış olaq və biz çox istəyirdik ki, bugün Hidayət də bizim studiyamızda olsun. Ancaq o da müəyyən səbəblərdən məhz bu saada çatdırıb studiyamıza gələmədi. Əmrah? Mənim planlarım yox, əslində hədəflərim var. Çünki planlayanda istədiyim kimi getməyəndə həvəsdən düşürəm. Ona görə hədəflərim var və Allaha ümid bağlayıram həmişə. Bilirəm ki, o məni həmişə istədiyim yerə belə götürüb, gətirib, söz nəsil mənasında atıb ora. Ona görə ona və özümün 100-dən çox söz musiqim var və sırayla studiyaya verirəm onları aranjman. Artıq bir neçəsi hazırdır. Murad bəy eşidib. Murad bəyin fikrini alıram ki, Murad bəy, siz hitmakersiz də hansını birinci eləyə, hansını birinci? Murad bəy deyib bu sıra. Yoxsa o bir şey qədərdirəm o. Öz ustadınız Tünzalə xanımla necə? Tünzalə xanımla paylaşmışsınız bütün bunları. Onun fikirlərini? Tünzalə xanım da artıq bilir ifa edəcəyim bir mahnını, hansı ki o da mənə məsləhət gördü o mahnını. Yəni, düşünürəm ki, bunları eləyim. Çünki... Məsələn, mən arzulayırdım həmişə ki, mənim musiqi təhsilimi lap da inkişaf elətdirim. İncəsənət Universitetini bitirdim, Musiqi Sənət Fakültəsi Estrada Pop Caz ixtisasını bitirdim və daha sonra gördüm ki, İngiltərədə Kraliyyət Musiqi Akademiyasına qəbul başlayıb. Mən ora, belə deyim, artıq öz müraciətimi elədim və qəbul oldum ora. Sadəcə bəzi məsələlərə görə orada artıq 50 min funt sterlingdən çox illik təhsil haqqı idi və mən buna görə qaldım. Amma mən oranı qazandımsa, oranı oxumuş kimi sayıram özümü. Təbrik edirik o zaman. Biz sizi əgər bitirmiş sayırsınızsa bunu. Ancaq mən əminəm ki, biraz öncə də Murad bu barədə bir çağırış elədi. Mən əminəm ki, bu sahədə yatırımlar edən olacaqdır və Mədəniyyət Nazirliyi əminəm ki, bizi izləyir və mütləq bu gənclərin təhsillərini inkişaf etdirib, Azərbaycanın səsi olaraq dünyaya çıxmalarında əllərindən gələni əsirgəməyəcəklər. Nadir Səs Azərbaycan Vokal Müsabiqəsinin nadir səslərindən olan və vakalçı kimi, artıq sadəcə iştirakçı kimi yox, bir vakalçı kimi, bir qalib kimi verilişimizin sonuna doğru sizi eşitmək istəyirik. Çox təşəkkür edəm, xoş sözlərə görə var olun. Bunlar xoş sözlər deyil, bunlar həqiqət.
Bu daha çok hoşuma geldi. O zaman tekrarlayayım mı? Buyurun. Mən qeyd elədiniz baxmayaraq ki, amma yenə də istəyirəm qeyd edeyim, hidayət yoxdur aramızda. Biz üç finalçılar buradayıq. Amma mən həmişə deyirdim ki, bizim əsas məqsədimiz finala çıxmaqdır. Çünki artıq qalibiyyət bizim əlimizdə yox, xalqın əlindədir. Biz artıq qalibi, hidayəti salamlayıram buradan və əminəm ki, onun da planları var. İkincisi istəyirəm, yəni öz dostlarımı qoyuram kənara, Eldar timi qoyuram kənara, Eldarın komandası çox böyük dəstək oldular mənə. Onu qoyuram kənara, başqa dostlarımız da var təbii ki, bir-bir ad çəkməyəm, amma şou biznesdən Murad danışdı, mən də deyim. Elnara Xəlilovanı vurğulamaq istəyirəm, çox sağ olsun dəstəyinə görə. Nigar Cəmal çox sağ olsun. Əgər adını çəkmədiklərim varsa özür saysınlar. Salyan çox sağ olsun. Fəxr edirəm Salyandan çox. Dəstək oldular mənə. Sinif yoldaşlarım vəsait. Qaldı ki planlarıma. Mən həyat devizim idi ki, hətta belə bir həyat devizim olub həmişə ki, bugündən yaşamaq. Çünki dünəni unutmamaq şərti ilə dünəndə qaldı. Sabah isə gəlməyə bilər. Çünki biz bilmirik burdan çıxandan sonra nə olacaq. Bugün varıq, bugün yaşayırıq, anı yaşamaq lazımdır. Anı yaşayaq, eynə. Bugün mən qalibəm, bir qalib kimi yaşayıram. Sabahla bağlı təbii ki, yəni bu şəxsi həyata aiddir bu dediklərim, amma bir karyerada plan olmalıdır təbii ki və var da planlar. Amma bunu səsləndirməyim, deməyim nəyə görə? Çünki dediyim kimi sabah gəlməyə bilər və qurduğum plan baş tutmasa mən pis olaram, pərt olaram. Nədir, sabah mütləq gələcək. Sabah müsahibəmiz var. Birdən indi çıxdım, başımı vurdun. Eldarın dediyi kimi bu son deyil, bu möhtəşəm bir başlanğıcdır. Və siz sabah gəlməyəcək deyə düşünməyin, sabah mütləq gələcək. Zəhmət keçdi olmaq lazımdır. Əlbəttə. Mən bu da son ifasını oxudum. Müəyyən səbəblərdən bugün hidayət aramızda deyil, amma çox istəyərdik ki, biz onun ifasından bir hissəni dinləyək və hidayəti öz yanımızda hiss eləyirik. Çox təəssüf edirik ki, bugün də hidayət yanımızda deyil. Ona da fəaliyyətində uğurlar arzulayırıq. Çünki müsabiqə boyunca hidayətin də ifasını çox maraqla izləyirdik və ona uğurlar arzulayırdıq. Tünzəli xanım isə həmişəki kimi öz fərqli ifası ilə seçilirdi. Və münsif olaraq da, ustad olaraq da onu özümüz üçün yenidən kəşf eləmiş olduq bu müsabiqə boyunca. Və bu ifaları həqiqətən çox, mən çox bəyəndim Murad ifalarını. Möhtəşəm idi. Hə, hidayə çox gözəl ifa edir. Karuzonu necə ifa etdi? Yalan dünya, hər şey bomboş, hancı sarhoş, yolcu sarhoş, biz istədik ki, verilişimiz boyunca əsasən iştirakçılarımız danışsın, onları dinləyəsiniz. Tamaşaçıların suallarına çox zaman ayıra bilmədi. Amma ümumiləşdirəndə demək olar ki, əksəriyyətin sualı ondan ibarətdir ki, Səs Azərbaycan davam edəcəkmi? Sə, necə hesab eləyirsiniz? Biz o tamaşaçılara nə deyək? Biz möhtəşəm səslər axtarmağa davam edəcəkmi? Yoxsa hələ ki, heç olmasa bu il bu yeni səslərin daha çox tanınması, onların daha peşəkar istiqamətdə çalışması üzərində işləyəcəyik? Məncə bunu nə təsdiqləyə, nə də təqzib edə bilərəm. Biz arada saxlatırmaq istəyir. Amma bu qərarı yəqin ki, kanal rəhbərliyi verir və ümid varam ki, növbəti sezon mütləq olacaq bu yaxınlarda. Ancaq növbəti sezonu, mövsümü gözləyənə qədər də biz tamaşaçılara onu bildirək ki, Səs Azərbaycan Vokal müsabiqəsindən tanıdığınız bu möhtəşəm ifalar, bu gözəl səslər Azərbaycan üzrə maraqlı konsertlər verəcəklər. Əvvəlcə Bakıda başlayacaqdı konsertlər və siz onları dinləmə imkanı əldə edəcəksiniz. Bu deməkdir ki, Səs Azərbaycan Vokal müsabiqəsi başa çatsa da, Səs Azərbaycanın simaları öz ifaları ilə bizim hər birimizi heyran etməyə və o zövqlü istirahətimizi təmin etməyə davam edəcəklər. Son bir dəqiqəmiz və Eldar, son söz sizdədir. Son bir dəqiqə. Buyurun. Mən çox istəyirəm ki, bizim bütün iştirakçılarımız, ümumiyyətlə, yeni səhnəyə gələn müğənnilər ilk növbədə işgüzar olsunlar. İkincisi də ki, onlar yeniliklərə hazır olsunlar. Bütün qapıları döyməyə hazır olsunlar. Və ən əsas da xəyal etməyə bacarsınlar. Xəyal etməyə və özlərinə inanmağa bacarsınlar. Bu uğurun açarıdır. Xəyal etməyi mütləq bacarmalısınız, zəhmətkeş olmalısınız və çalışmalısınız. Eldar dedi ki, heç nədən çəkinmədən bütün qapıları döyməyə biraz öncə də studiyamızda səsləndi ki, dəstək üçün deyərək, əminlik ki, mütləq
bizim gənc istedadlarımız daha büyük səhnələrdə, dünya səhnələrində Azərbaycanı təmsil edəcəklər. Təbriklər hər birinizə uşaqlar. Biz sabah davam edəcəyik. Sağ olun.